Cəlilabad şəhərində üstü örtülü mini futbol meydançası istifadəyə verilib. Rayon sakinlərinin sözlərinə görə əvvəllər mini futbol meydançası yararsız vəziyyətdə olub və bu da öz növbəsində gənc nəslin, həmçinin də futbolçuların inkişafına mənfi təsir göstərib. 8 yaşdan 14 yaşa qədər yeniyetmələri Əhmədoğlu yenicə təsis olunmuş Əhmədoğlu futbol klubunun nəzdində biz məşqlərə cəlb eləyəcəyik. İki peşəkar yüksək reytingli, FIBA reytingli, FIFA reytingli məşqçində dəvət eləmişik Seyfəddin Əliyev və Cavid Quliyev. Bunlar da bu uşaqların buraya yığılmasını və daim məşq eləməsində və sonda nəticədə yüksək nəticələr göstərməsində yəqin ki bu işdə biz də öz tərəfimizdən bura soyunub geyinmə otaqları, duş otaqları, gözəl meydança, işıqlı meydança və təsis eləmişik və gəlsinlər məşğul olsunlar. Eyni zamanda da asuda vaxtlarını, axşam çağlarında rayon ictimaiyyəti, rayonun gəncləri, yaşlıları gəlib burada futbol oynaya bilərlər. Bugün Cəlilabad şəhərində yerləşən Xatirə Parkında yenidən qurulmuş müasir standartlara cavab verən üstü örtülü mini futbol meydançasının açılış mərasimi olub. Açılış mərasimində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov, hüquq mühafizə orqanlarının rəhbərləri, bədən tərbiyəsi və idman kollektivinin üzvləri, rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Əvvəlcə Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov rəmzi məna daşıyan qırmızı lenti kəsib. Daha sonra isə meydançı futbolçuların ixtiyarına verilib. Açılış mərasimindən sonra tədbir iştirakçıları mini futbol meydançasında yaradılan şəraitlə tanış olublar. Burada futbol sevərləri üçün meydançadan əlavə müxtəlif iaşa obyektləri də istifadəyə verilmişdir. Açılışdan sonra yeniyetmələr arasında mini futbol üzrə yarışlar təşkil olunub. Futbol meydançasının rayonumuza qazandırdığımıza görə həqiqətən çox sevinirik. Çünki bu tək bizim deyil, bütün rayonundur bu. Çünki rayonda birinci, yenə təkrar edirəm, üstü bağlı futbol meydançasıdır. Uşaqların qışda idman edəcəyi, belə deyim, üstü bağlı süni ot örtüyü ilə örtülmüş futbol meydançası yox idi rayonda. Bu ilkdir. Bu işdə bizə əvvəl gündən birinci proyekti aparıb təqdimat eləyəndə cənab başçı Rafid Cəlilova təqdim eləyəndə birinci gündən göstərdiyi həvəs, göstərdiyi dəstək bizim çox xoşumuza gəldi və dayanmadan bu işi elə bil tez bir zamanda sonlandırdıq və gördüyünüz kimi bu günləri bu gözəl futbol meydançası rayona qazandırıldı. Vur demək vurmaqdan irəlidir. Mən yenə deyirəm, çox sağ olsunlar ki bizim yanımızda oldular. Qeyd edək ki, mini futbol meydançasından məktəblilər, gənclər, ümumilikdə futbol həvəskarları rahat şəkildə istifadə edə biləcəklər. Elnur Zakiroğlu, Ruslan Bəxtiyarlı, Samirə İsmailova.